Mən insan barəsində bilirsiniz nə deyirəm? Deyirəm ki, ilahi konsepsiya bilirsiniz nədir əslində? Yalqız qalmış bir bəndəyə Allahın əlini uzatması. Və məndən soruşsaz, mənim nəzərimdə ilahi konsepsiya, yəni din, peyğəmbər, Quran, kitab, bunlar bilirsiniz nə üçündür? Dünyada yalqız qalmış. Baxmayın, onun hər şeyi var, ailəsi var, pulu var falan. O əslində yalqızdır. Onlarla başını qatır. Onu birazca çək kənara. Tənhadır, ağlardır, nə bilim, hər cür problem onun başındadır. Qəbirdə də elə belə olacaq. Allah ona bilirsiniz niyə kitab göndərib, peyğəmbər göndərib? Çünki o yalqız qalıb. Ona görə mən deyirəm ki, yalqız qalmış bir məxluqa, bir yaradılmışa kömək əlini uzatmaqdır dinin göndərilməsi. Bax, dünyada nəfsdən o qədər danışacağam ki, axırda belə olsun ki, insan desin ki, ilahi, əlini ver mənə. Mənim fikrimi özünə cəlb elə. Yoxsa ilahi, mən batıram, aparır məni. Ha istəyirəm belə olsun, görürəm aparır. Ancaq bu dünyada o vaxtı paç qala bilərəm ki, gözüm sənə baxsın. Sənə baxsam bu dünya mənə yapışmayacaq. Bu dünya mənə zinətini göstərə bilməyəcək. Səni görsəm bunların zinəti yadımdan çıxacaq. Amma sən olmayanda bunlar məni çox çəkir ilahi. Çox çəkir. Həzrət Yusuf nə deyirdi? Deyirdi ki, Züleyxa ilə olan günahdan məni Allah qurtardı. Yoxsa həqiqətən nəfs pisliyə əmr eləyir. Bunu Yusuf deyir. Allah da ona görə qeyd edir ki, ey insan, Yusuf bunu deyirsə sən də beləsən. Çünki hamınızın nəfsiniz eynidir. Nəfs gözəlliyə çəkir.